Türkiyənin Kahramanmaraş vilayətinə baş verən 7.6 gücündə zəlzələ əhali arasında təşvişə səbəb olub. Zəlzələnin baş verməsi binalarda və yaşayış obyektlərində dağıntılarla nəticələnib. Qonşöykədəki hadisə Bakıdakı binaların zəlzələyə davamlılıq məsələsini gündəmə gətirib. Çünki ölkəmizdə zaman zaman güclü və zəyif zəlzələlər olur. Mövzu ilə bağlı Yeni Sabah.az-a danışan əmlak ekspert mərkəzinin direktoru Ramil Osmanlı bildirib ki, Bakıda istismar müddətinə başa vürmüş binalar həddindən artıq çoxdur. Onun sözlərinə görə Bakıda bu gün zəlzələ böyük fəciə yarada bilən. Demək olmaz ki, Bakıdakı binaların uzdan tutma hamısı zəlzəliyə davamsızdır və yaxud seismik baxımdan göstəriciləri standartlara uyğun deyil. Belədir, aytaq ki, son illərdə inşa olunan bir çox keyfiyyətli binalar var. Sadəcə Bakıda əsas problem keyfiyyətsiz binalara yanaşı, itsizmir müddətini başa vürmüş köhnə yaşayış binalarıdır. Bakıda bu zirninalar həddindən artıq çoxdur. Eyni zamanda paytaxtda mərkəz hissələrində çox mənzilli, hündür mərtəbəli binalar mövcud. Tikinti standartlarından kənər inşa olunub. Bir-birinə sosial obyektlərə çox yaxındır. Yol infrastrukturuna çox yaxındır. Demək olar ki, səkillərin yol keçidlərinin üzərindədir. Allah uzaq eləsin. Bu düzərzəlinin Bakıda baş verməsi olduqca böyük fəsadlar yarada bilər. Ona görə də indiki halda yalnız dua etmək qalır ki, Bakıda belə bir şey olmasın.